Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. 9 fevral seçkiləri öncəsi 24 dəqiqəlik proqramımızda daha bir görüşümüz bu gün baş tutur. Məndən sağ tərəfdə deputatlığa namizəd, yəni Azərbaycan Demokrat Partiyası sədrinin birinci mavini, 14 saylı Xəzər deməli, seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülmüş Həsrət Rüstəmov, Həsrət Qurbanəli oğlu Rüstəmov və məndən sol tərəfdə Ümid Partiyasının icra aparatının rəhbəri, politoloq Talih Əliyevdir ki, Talih Məhəmmədoğlu Əliyevdir ki, o da 44 saylı Sumqayıt Xızı seçki dairəsindən məhz Ümid Partiyası tərəfindən namizədliyi irəli sürülüb. Hər iki namizədimizə uğurlar diləyərək bugünkü verilişimizi başlayırıq. İlk öncə elə Həsrət bəydən başlayıq. Həsrət bəy, niyə seçkilərə qatıldınız? Bizim partiyanın ümumiyyətlə seçkilərdə həmişə iştirak etməyə cəhd göstərib. Çünki siyasi partiyanın əsas işi məhz seçkilərdə iştirak etməkdir. Bizim partiya ümumiyyətlə konseptual olaraq ölkədə parlament tipli bir respublikanın olmasını arzulayır. Yəni, bizim əsas ideyalarımızdan biri də budur. Ona görə parlament seçkilərinə xüsusi marağımız var. Demək olar ki, indiyə qədər müstəqillik illərində keçirilən bütün parlament seçkilərinə partiya qatılıb bir neçə istisna olmaqla. Bu seçkilərdə də qatılmaqda məqsədimiz ADP-nin ideyalarını parlamentdə daşımaq və parlamentdə tək ADP-nin yox, ümumiyyətlə düşəcək bütün müxalif heyətin birgə ölkədə qanunçuluğun, demokratizmin, parlamentarizmin dərinləşməsi istiqamətində cəhdlər göstərmək. Çox təşəkkür edirəm. Talih bəy, təbii ki, eyni sualla sizə də müraciət edirəm və seçkilərin demokratik keçiriləcəyinə nə qədər ümidiniz var? Təşəkkür edirəm, Rüfət bəy. Mən ilk öncə kanalı 13-ün rəhbərliyinə təşəkkür edirəm. Belə bir imkan yaratdığınıza görə. Xoşdur, buyurun. Və sizə təbrik edirəm yeni veriliş layihəsini. Təşəkkürlər, sağ olun. İşinizi görməsi münasibətilə. Təbii, Ümid Partiyası olaraq biz də, yəni dediniz, sualın eynisini və demokratiya ilə bağlı əlavə elədiniz. Ümid Partiyası olaraq bilirsiniz ki, biz hər zaman Azərbaycanda seçkilərdən yana olmuşuq və bizim siyasi fəaliyyətimizin ana xəttini də bütün siyasi institutların və o cümlədən də Azərbaycan seçicilərinin seçki prosesində daha aktiv iştirakiyyət dəvət etməkdən ibarətdir ki, ölkəmizdə baş verəcək bütün dəyişikliklər seçki institutlarının üzərindən, seçki prosesinin üzərindən həyata keçirilsin ki, qansız, qadasız yeni hakimiyyətlər formalaşsın və yaxud da ki, mövcud hakimiyyətlər xalqın bir daha etimadını qazanaraq növbəti mərhələdə, yəni 5 illik dönəmdə istər prezident səviyyəsində keçirilən seçkilər olsun, istər parlament seçkilər olsun, istərsə də yerli özünü idarə etmə seçkilər olan bələdiyyə seçkilərində mandat qazanaraq yola davam siyasəti ilə davam edəsin. O ki, qaldı sualınızın ikinci hissəsinə ki, seçkilərin demokratikliyinə inanırsınızmı? Hər şey müqayisə ilə aparılanda məncə daha inandırıcı və daha məntiqli görünür. Əvvəlki seçkilərlə müqayisədə bu seçki kampaniyası dövründə bir sıra məqamlar var ki, beynəlxalq müşahidəçilərin dili ilə ifadə eləsək, demokratik seçkilərə doğru bir xeyir ilərləyiş nümayiş olunur. Açığı bu sevindirici haldır və nəzərə alsaq ki, Azərbaycanda mövcud parlamentin buraxılmasının əsaslandırılması da məhz ölkədə aparılan islahatlara hazır ki, yəni buraxılmış parlamentin adekvat istiqamətdə fəaliyyət göstərməməsi qeyd olunurdu ki, Azərbaycanda yeni bir parlament formalaşmalıdır. Və eyni zamanda siz bilirsiniz ki, Azərbaycan Respublikası Prezidentinin ənənəvi Davos toplantılarında bu ilki çıxışında ən yadda qalan cümlə kimi yerli mediada da bunun üzərinə xüsusi diqqət saldılar ki, xalqın iradəsi ilə formalaşacaq yeni parlament seçkilərindən seçkiləri islahatların tərkibçisi kimi qiymətləndiriləcəkdir. Hər halda xüsusilə mən nəzərdə tuturam payızdan sonra prezidentin verdiyi mesajlar və o mesajların həyata keçirilməsi istiqamətində atılan addımlar sözlə əməlin vəhdəti fonunda göründüyünə görə əminlik ifadə eləmək istəyirəm ki, bu seçkilərdə bura qədər ki baş verən pozitiv hadisələr seçki günü də daxil olmaqla əvvəlki seçkilərdən demokratikliyinə görə daha çox yadda qalan olacaq. Hər halda bu bizim həm arzumuz, həm də siyasi hakimiyyətin verdiyi mesaja bir inam bəsləmək düşüncəsində olaraq ifadə edirəm ki, gözləntilərimiz həqiqətən də bu seçkilərdən bir demokratik yanaşım gözləyir. Çox gözəl, Həsrət bəy. Talih bəyin dediyindən yola çıxaraq eyni sualla sizə müraciət edirəm. Bu seçkilərdə xalqın, yəni hakimiyyətin verdiyi mesajların nə qədər reallaşacağına inamınız var? Bir partiya olaraq, bir deputatlıqlar namizədi olaraq, gerçəkdə mi hakimiyyət bu verdiyi mesajlarda səmimiyyətini qoruyacaq? Aydındır. Talih bəyin bir fikri ilə razıyam ki, bu seçkilər əvvəlki seçkilərdən qismən fərqlənir. Yəni, fərq nədən ibarətdir? Fərq ondan ibarətdir ki,
İndiyə qədərki mərhələdə seçkiyə xüsusi bir zorakılıq müdaxiləsi olmayıb icra hakimiyyətləri tərəfindən. Amma son günlərdə təşviqat mərhələsində konkret bizim dairədə artıq müdaxilələr başlayıb. İcra hakimiyyəti bələdiyyə işçiləri namizədlərdən biri üçün çalışır. Bu namizəd Heydər Əliyev fondunun şöbə müdürüdür. Yapın rəsmi namizədi deyil, güya müstəqil namizəddir. Amma Yapın rəsmi namizədi heç bir kampaniya aparmır. Və bu da onu göstərir ki, administrativ resurslar bu namizədin ətrafında cəmləşdirilib. Bilirsiniz ki, bu da həm seçki qanunvericiliyinə ziddir, yəni qanunsuz bir addımdır və eyni zamanda ümumiyyətlə, administrativ resurslar həmişə biz görmüşük, rəsmi namizədin, yap namizədin xeyrinə istifadə olunur. Bu səfər hakimiyyət biraz taktikasını da dəyişib. Amma istənilən halda xalqın seçkilərə inamı olduqca zəifdir. Çünki bu kampaniya dövründə də seçkilərimlə görüşdə, tərəfdarlarımızın apardığı təbliğat işlərində açıq aydın görünür ki, xalq seçkilərin ədalətli keçiriləcəyinə inanmır. Xalqın böyük bir qismini, hətta öz tərəfdarlarımızı, hakimiyyətin əleyhinə olan insanları seçkilərə gətirmək olduqca çətindir. Çünki insanlar elə hesab edirlər ki, onların səs verməsinin heç bir əhəmiyyəti olmayacaq. Çünki seçkilərin nəticələri saxtalaşdırılacaq. Aydındır. Elə hər ikinizin fikrinə bir də sənəd olaraq, gəlin görək bizim əməkdaşlarımız Bakı küçələrində seçkilərlə görüşüblər. Görək seçkilər nə deyir? Bizim video süjetlərimiz var. Həmin video süjetlərdə seçkilərin rəyləri öyrəndi. Bərabər izləyək. Çünki bu ölkənin vətəndaşıysa biz eləməliyik də. Borcumuzdur. Yox. Nə üçün eləməyəcək? Mənim nəyini o parlament? Mənim üçün nəyini? Xeyr. Hansı səbəbdən? İnanmıram ona görə. Bizim hüquqlarımız var, ona görə istəyirik ki, onlar qorunsun. Biz mütləq səs verməliyik hamı kimi. Verilişimizi davam etdiririk. Video süjetləri də izlədik. Talih bəy ilə sizlə davam edək. Əhalinin seçkiyə münasibəti göz önündədir. Təbii ki, bizim video internet sorğularımız da var. Az sonra onu da təqdim edəcəyik izləyicilərimizə. Siz nə düşünürsünüz? Sizin dairədə durum necədir? Əsrət bəyin dediyinə siz də qatılırsınızmı? Yəni, hər halda 14 saylı dairə uzun illər Xəzər dairəsi ölkənin diqqət mərkəzində olan dairələrdən biridir. 44 saylı da durum necədir? Təşəkkür edirəm, Rüfət bəy. 44 saylı dairədə mən deyərdim ki, situasiya biraz fərqlidir. Bildiyiniz kimi, iki dönəm həmin dairənin deputatı olmuş Hacı Salayev seçki kampaniyası təbliğat mərhələsi başladıqdan sonra namizədliyini geri götürdü və onun çox maraqlı da bir əsaslandırması olmuşdu ki, iki dönəm millət vəkili oldum, artıq bəsdir və jurnalistlərdən də xahiş edirəm ki, mənimlə bağlı qara PR kampaniyasına son versinlər, bunu aləm izləyir, uşaqlarım izləyir. Hiss olunurdu ki, o qədər inandırıcı görünmür bu açıqlama. Yəni, namizədlik verilib, kampaniyanın ortasından yəni, geri çəkilib. Namizədlik yəni. Qeydə alındıqdan sonra bu prosesin olması, indi, azından namizəd belə bir açıqlama verdi. Bu çox yaxşı olardı ki, media namizədin barəsində qara piyar aparmadan bu informasiyanı dəqiqləşdirsin. Bugünə qədər biz bunu da şahid edirik ki, media bu fikri ardınıza getmədi. O ki, qaldı Yapın rəsmi namizədi. Yapın rəsmi namizədi də 44-cü dairədən Sumqayıt şəhər uşaq xəstəxanasının baş həkimidir, Müşfiq Məmmədov adlı bir şəxsdir. Biz onun da kampaniyasında hər hansı bir aktivlik hiss eləmirik. 44-cü dairədə biz keçən 10 ildə qeyd elədiyim kimi Hacı Salayevin deputat olması seçkilərdə, daha doğrusu seçkilərdə seçki prosesinə inamı və etimadı kəskin dərəcədə azaltmışdır. Mən yenə Azərbaycan Respublikası Prezidentinin bir fikrini bu da sərf etmək istəyirəm ki, o da son günlər ki, müsahibələrinə getmişdi ki, deputatlar seçildikdən sonra öz dairələrlə maraqlanmırlar. Bax, belə bariz nümunələrdən biri 44 saylı dairədir ki, mən deyərdim, bəlkə də namizədin geri götürülməsi Salayevin digər dairələrdə, bilirsiniz ki, bir çox dairələrdə artıq yerli sakinlər əvvəlki deputat və hazırki namizədin əleyhinə aksiyalar keçirilər. Xüsusən, sosial şəbəkələrdə bundan bağlı geniş video materiallar yayılıbdı. 95 saylı Tərtər Seçki İdarəsindən ki, keçmiş millət vəkili və hazırki namizəd Sahib Aliyevlə bağlı ayrı-ayrı kəndlərdə müxtəlif... Eyni situasiyanı biz Suraxanda 30 saylıda da gördük. Bəli, yəni, Yapın namizədinə qarşı. Bilirsiniz ki, Ümumi Partiyasının 95 saylı Tərtərdə Seçki İdarəsindən namizədi var Tamilla xanım və o dairədə baş verənlər bizim üçün həm də bir partiya arasından maraqlı olduğuna görə mən orada baş verənləri daha həssasiyyətlə izləyirəm. Və yeri gəlmişkən efirinizdən də istifadə edib, mən qəhrəman Tərtər seçicilərini növbəti mərhələdə Ümumi Partiyasının namizədi olan
kifayət qədər özünü intellektual və bacarıqlı bir siyasətçi kimi təsdiq eləmiş Tamilla xanıma səs verməyə dəvət edirəm. Çünki gerçəkdən Tamilla xanım bir siyasətçi olaraq, bir gənc ana olaraq, qadın olaraq bu kimi keyfiyyətlərə malikdir ki, parlamentdə İqbal Ağazadə ənənəsini, ümid ənənəsini yaşatsın və davam elətdirsin. Çox təşəkkürlər Talih bəy. Həsrət bəy, seçicilərin seçkiyə ümidsizliyi ilə bağlı az öncə mesaj verdiniz. Amma hər halda siz 9 fevralda seçkiyə gedirsiniz. Əhalini sandıq başına, seçki qutuları ətrafına cəzb eləyə biləcəksinizmi? Yəni bundan ötürü nə kimi? Bəli. Əvvəla onu deyim ki, çox sağ olun suala görə. Əvvəla onu deyim ki, Talib bəyin dediyi kimi prezidentin Davosda verdiyi bəyanata mən də inanmaq istəyirəm. Elə hesab edirəm ki, bu bizim dairədə baş verən neqativ hallar mərkəzi hökumətdən qaynaqlanmır. Hələlik bu cür düşünürəm. Bu yerli icra hakimiyyətinin təşəbbüsləridir. Amma bir neçə fakt var. Bu gün də mənə tərəfdarlarımız müraciət elədilər. Bələdiyyə işçisi adını çəkdiyim namizədlə bağlı insanları görüşə dəvət edir. Halbuki qanunvericilikdə özünüz bilirsiniz ki, qəti qadağandır. Elə güman edirəm ki, hər halda bu verişdən sonra nəsə bir reaksiya olacaq və yaxud bu davam eləsə mütləq mən rəsmi şəkildə seçki qurumlarına bu barədə məlumat yazacağam. Bu hətta namizədin namizədliyinin ləğvi ilə nəticələnə bilən bir prezident ola bilər. Qaldı ki, seçilən fəallığı məsələsinə, təbii ki, fəallıq aşağıdır, amma yox dərəcəsində deyil. Və bizim dairədə maraqlı bir mənzərə formalaşıb, bizim iradəmizdən asılı olmayaraq. Bizim dairədə partiyalardan yalnız iki partiyanın namizədi var. Biri YAP-dı, hansı ki, bayaq dediyim kimi bir kampaniya aparmır. İkincisi müxalifətdən ADP-dir, ADP-nin namizədi kimi mənəm. Digər bir namizəd isə rəsmə qeydətə alınmamış bir partiyanın namizədidir və onun da ciddi bir kampaniyasına şahid olmuruq. Digər namizədlər müstəqil namizədlərdir. Amma bu müstəqil namizədlərin hamısı YAP namizədi kimi çıxış edir. Yəni onlar ölkədə müxalif bir fikrin hakimiyyətə qarşı, başqa sözlə desək, iqtidar elektoratına göz dikiblər. Yəni iqtidarın elektoratı normal seçki olsa, iqtidarın elektoratı parçalanacaq bir neçə yerə, ən azı 3-4 yerə. Çünki müstəqil namizədlər də iqtidar platformasından çıxış edirlər. Müxalif bloku isə, elektoratı isə biz seçkilərə cəlb eləyə bilsək və bu işdə digər müxalif dostlarımız da dəstək versələr, təbii ki, biz seçkilərin qalibi bizim namizəd olacaq. Və elə hesab edirəm ki, bizim tərəfdarlarımız o dairədə kifayət qədərdir. Mən o dairənin ərazisində işləmişəm, orada çoxlu demokratlar var, bizim partiyanın üzvləri var, müxtəlif mənə yaxın olan insanlar var, qohumlar var və s. Və 2005-ci ildə mən orada kampaniya aparmışam, 3 partiyanın nümayəndəsi kimi, bu hələ yaddaşlarda qalıb. Elə hesab edirəm ki, seçkilər kifayət qədər seçicini cəlb eləyə biləcəyi tərəfdarlarımıza. Amma dedikdə onu deməkdə məqsədim o idi ki, bayaqlarım. Yəni, asan bir seçki mühiti yoxdur. İnsanlar seçkilərə inamı çox zəifdir və bu insanlarda mən günah görmürəm, bunun obyektiv səbəbi var. Obyektiv səbəbi odur ki, indiyə qədər azıqdan normal seçki keçirilməyib. Bugün əgər prezidentin iradəsi varsa ortalıqda normal seçki keçirmək qərarı verilibsə, çox güman ki, bundan sonraki seçkilərdə artıq bu vəziyyət tədricən düzələcək, seçiciləri artıq seçkiyə çağırmaq yox, ki, hansısa namizədə səs verməyə çağırmaq daha aktual olacaq. Şübhəsiz Həsrət bəy, uzun illər seçki institutlarına olan münasibət, seçki institutuna olan münasibətlərin sonucudur ki, bugün siz dediyiniz kimi əhalinin seçkiyə olan inamı göz önündədir. Yeri gəlmişkən, Kanal 13 olaraq biz başqa bir internet sorğusu keçiririk. Yəni, hər həftədə iki internet sorğumuz olur. Bu həftəki internet sorğumuz bundan ibarətdir. Yəni, yəqin hər ikinizin bundan bağlı fikriniz olacaq. Dəyərli izləyicilərimiz, sizcə 9 fevral seçkiləri ölkəmiz üçün nə vəd edir? 1. İnkişaf və önəmli dəyişikliklər üçün əsas olacaq 5%. Heç bir şey vəd etmir. Əziz izləyicilər, siz də diqqət edin buna. Gerçəkdən bu, ötən verilişimizdə də biz analoji vəziyyətlə üzləşdik, o biri sorğuda da. Heç bir şey vəd etmir deyənlərin sayı 73%-dir. Yəni, əhali ölkədəki demokratik seçkinin keçirilməsinə bax, bu dərəcədə inamsızdır. Müəyyən pozitivlik dəyişikliklərin baş verəcəyinə ümidim var 8%. Əksinə, baskılar və repressiyalar arta bilər 6%. Maraqlanmıram 8%. Yəni, ölkədə 5% üstə gəl 13% seçkilərlə bağlı ölkəmiz üçün müsbət nəsə vəd edə biləcək, deməli, 9 fevral seçkilərinin 13% pozitiv düşünür. Talih bəy, sizcə niyə? Rüfət bəy, biz bundan öncə də elə demək olar ki, bu sorğunuzun cavablandıran insanların rəyinə yaxın məsələləri müzakirə edirdik ki,
ənənəvi seçki belə keçirilirdi ki, inzibati resurslar cəlb olunurdu seçkiyə, xalqın seçkilərdə aktiv iştirakı müxtəlif formalarda qarşısı alınırdı və sonuçda həmən inzibati resursların cəlb olunması fonunda elan olunan namizədin qalib elan olunması vətəndaşlarımıza, seçicilərimizə zaman-zaman seçkiyə inamı azaltmış və bu gündə bir bilirsiniz ki, gözəl el məsəlimiz var, deyir, ilan vuran Alaçatıdan qorxar. Artıq seçicilərimizə bu sindrom var, amma verilişin əvvəlində də qeyd elədiyimiz kimi bəzi parametrlər baxımından, bəzi yanaşımlar baxımından, istər dövlət başçısının açıqlamaları olsun, istər namizədlərə dairələrin əksəriyyətində yaradılan problemlərin bir çoxu MSK tərəfindən anında həll olundu. Bir dənə Zahir bəylə bağlı o məsələ hətta MSK səviyyəsində həllini tapmadı. Digər dairələrdə problem yaradılmış namizədlərin hüquqları və haqları mən deyərdim, MSK səviyyəsində tanıdı. Yəni bu o deməkdir ki, hörmətli həmkarım Həsət bəyə qeyd elədiyi kimi bir çox məsələlər yerli hakimiyyət orqanları tərəfindən yaradılmış müdaxilədir. Çünki onlar müxalifət adı gələndə, hakimiyyətin yanında olmayan namizəd görəndə onlar hesab edir ki, onlara qarşı ənənəvi yanaşma ilə rəftar eləməlidirlər. Onlara qarşı problem yaradılmalıdır ki, yuxarılar buna afərin deyilsin. Aydın. Amma MSK səviyyəsində fərqli qərarın qəbul olması isə bu seçkilərlə bağlı o qeyd elədiyimiz inamı hələ də qoruyub saxlayır ki, sonuçlar gerçəkdən Azərbaycanda demokratiyanın təntənəsi tam olmasa da demokratiya doğru bir addım kimi qiymətləndirilir. Həsrət bəy, MSK-nın bu məsələdə nə dərəcədə obyektiv mövqe sərgiləyəcəyinə ümidiniz varmı? Yəni sizin Ondan əvvəl mən sorğu ilə bağlı bir cümlə ilə fikir bildirim. Bəli, o deməli sorğuda müsbət bir tendensiya hiss elədim. Əhalinin 8% seçkilərə inanmır. Bu yaxşı haldır. Yəni maraqlanmır daha doğrusu 8%. Yəni 82% seçkilərlə maraqlanır. 92% maraqlanır. Ölkəmiz üçün nə vəd edirlə maraqlanmıram. Amma ölkəmiz üçün nəsə daş verəcəyinə ümidim. Yəni mən də nə demək istəyirəm? O sorğu etməyənlərin sayı nəticəsi obyektivdir. Şübhə eləmirəm ki, bütün ölkədəki bir normal sorğu keçirsə bu cür bir nəticə ilə şahid olacaq. Əsas məsələ odur ki, insanlarımız seçkilərin nəticələrinə, seçki komissiyalarına, hakimiyyətə etibar etmədiklərinə görə inanmırlar. Yoxsa ümumiyyətlə onlar Azərbaycanın gələcəyində iştiraka maraqlıdırlar. Bizim seçicilər passiv deyillər, faaldırlar. Məsələn, mənə dəfələrlə müraciət ediblər tərəfdarlarımız ki, biz sizə səs vermək istəyirik, səs verəcəyik, amma bu səsin, əminsinizmi ki, bu fiksə olunacaq və səs çoxluğu sizdə olarsa, sizin mandatınız təsdiq olunacaq? Bu sualın cavabı insanlar üçün qaranlıqdır və bu suala əminliklə cavab verə bilmirik heç birimiz. Digər məsələ isə qaldı sizin sualınıza. MSK təbii ki, dəyişilməyib. MSK həmin tərkibdədir. Təbii ki, insanlara MSK özündən seçkiləri saxtalaşdırmırdı. Onlara göstəriş gəlirdi, onları idarə edən qurum var idi. Əgər bu qurum bugün onlara desə ki, saxtalaşdırmayın, güman var ki, onlar saxtalaşdırmayacaq, obyektiv olacaq. Amma bu MSK-nın tərkibinə mənim şəxsən etibarım yoxdur. Yəni, o dərəcədə inanmıram ki, onlara əgər edəcək. Hətta tapşırıq olsa belə bayaq Talib bəy dedi, onlarda bir ənənə formalaşıb ki, özünkülər və hökumətin kandidatları, nümayəndələri, namizədləri və müxalifətdən və yaxud tam müstəqil olan namizədlər orada bir ayrı seçki olacağını düşünürəm. Ab-həvanın dəyişdiyini mən də hiss edirəm, insanlarımız da qismən hiss edir. Bütün proseslər seçkinin nəticəsindən sonra yönəcək. Amma bir şeyi mən vurgulamaq istəyirəm burada təkrar. Əgər bu seçki də saxtalaşdırılacaqsa əvvəlki seçkilər kimi, ölkədəki vəziyyəti idarə etmək çox çətin olacaq. Çünki dünyada da bilsiniz, regionda da hadisələr elə bir istiqamətdə cərəyan edir ki, Azərbaycanda stabilliyi qorumaq lazımdır. Biz hamımız bunda maraqlıyıq. Siyasi stabilliyi, digər stabilliyə təsir edən faktorlar. Amma bu seçki nəticələri saxtalaşdırılsa, həqiqətən də stabillik üçün ciddi təhlükələr meydana gələ bilər. Ona görə hakimiyyət də maraqlı olmalıdır. Biz də maraqlıyıq ki, seçkilər obyektiv keçsin, vətəndaşların səsi olduğu kimi hesablansın. Qeyd edeyim ki, bu seçki bu internet səs verməsində, yəni səs verməsində rəy sorğusunda 10 min civarında bizim deməli Kanal 13 auditoriyasının deməli izləyiciləri iştirak ediblər və onların da hər 3-4 artıq 4-cü rəy sorğusudur ki, biz eyni mənzərə ilə üzləşirik. Bu gerçəkdən üzücüdür. Bir daha təkrar edirəm ki, uzun illər insanları seçki praktikasından uzaqlaşdırmaq, siyasi institutlara qarşı ümidsizlik sindromuna deməli cəlb etməyin, düçar etməyin bax belə sonuçları var. Son 2 dəqiqəyə daxil olduq. Əziz
izləyicilərimiz və əziz bizim deputatlar namizədlər. Mən istəyərdim ki, son hərəniz bir dəqiqə ərzində öz seçicilərinizə müraciətlərinizi deyəsiniz və verilişimizin sonunda, yəni 24 dəqiqəmizi beləcə başa vuraq. Buyurun, Tariyə bəy, siz. Təşəkkür edirəm, Rüfət bəy. Mən son olaraq bir fikri vurğulamaq istəyirəm ki, hələ 2005-ci ildə mən ilk dəfə deputatlığa namizədliyim olanda, o zaman biz seçicilər qarşısında çıxışlarında belə bir fikir bildirmişdim ki, 9 namizəd idik. O zaman Ağcabədə Ağdam seçki idarəsi idi, sonradan hazırda o dairə gedir Füzuli Ağcabədi seçki idarəsi ki, seçkilərin səhərsi günü hər kəs gedib ənənəvi peşəsi ilə, təqaüdçü təqaüdünün ayın sonunu gözləyir, təqaüdünü alsın, həkim peşəsinə məşğul olacaq, müəllimliyinə məşğul olacaqdır. Bu 9 nəfərin içərisində tək mənəm ki, siyasi fəaliyyətlə məşğulam. Yəni, seçilməyəcəyim təqdirdə belə yenə siyasətlə məşğul olacaq. Mən buradan 125 dairədən olan bütün seçicilərimizə müraciət edirəm ki, əziz həmvətənlərim, hörmətli seçicilər, siz bu seçkilərə biganə qalmaqla eyni zamanda öz taleyinizə, dövlətimizin taleyinə, millətimizin taleyinə biganə qalmış olursunuz. Əlinizdə olan qızıl fürsəti, qızıl imkandan imtina etmiş olursunuz. Mən sizləri 9 fevralda seçkilərə çağırıram. Bu seçkilərdə siz hər biriniz dairənizdən olan xüsusilə də əksəriyyəti müxalifət namizədləri demək olar ki, dairələrin əksəriyyətində qalmayıb. Müxalifəti təmsil edən namizədlərə səs verməyə çağırıram. Niyə də müxalifəti təmsil edən namizədlərə dəvət edirəm? Bilirsiniz ki, hakimiyyət üç qoldan ibarətdir. İcra edici hakimiyyət, parlament hakimiyyəti və məhkəmə hakimiyyəti. Hakimiyyətin onsuz da icra edici və məhkəmə hakimiyyəti mövcud iqtidarın nəzarətindədir. Parlamentdə nə qədər çox müxalifət nümayəndələri təmsil olunarsa, prezidentin özünü də qeyd elədiyi kimi ölkədə vətəndaş nəzarəti, ictimai nəzarətin formalaşması prosesində parlament yaxından iştirak edə bilər. Ona görə mən hər birinizi çağırıram. O cümlədən mən sizləri Ümid Partiyasının 20-yə yaxın namizədləri var. Bu namizədlərə səs verməyə çağırıram. O cümlədən Azərbaycanda demokratikləşmə prosesində hər zaman aktiv olan hörmətli Səldar bəyin rəhbərliyi elədiyi Azərbaycan Demokrat Partiyasının namizədlərinə səs verməyə çağırıram. O cümlədən həmkarım və dostumuz Həsrət bəyə 14 saylı Xəzər seçkilərinə səs verməyə dəvət edirəm və Azərbaycanda gerçəkdən seçki prosesi mən deyədim ki 35 saylı Xətai seçki idarəsində gedir. Burada İqbal Ağazadənin timsalında gerçəkdən Azərbaycanın gələcəyinin müqəddəratının həll olması kimi bir proses gedir. 35 saylı seçki idarəsinin seçicilərinə bugünə qədərki fədakarlıqlarına və əzmkarlıqlarına görə minnətdarlıq edərək 9 fevralda da bu əzmkarlığını və fədakarlıqlarını sona qədər davam etdirmələrini həm arzu edirəm, həm də rica edirəm. Çox sağ olun, Talib bəy. Təşəkkürlər, uğurlar sizə. Mən Talib bəyə təşəkkür edirəm. Mənim deyəcəyim fikirlərin çoxsun dedi. Mən də eyni fikirləri tərəfdarıyam ki, parlament siyasi partiyaların dialoq meydanı olmalıdır. Parlamentə məhz siyasətçilər əsas etibarı ilə düşməlidir və orada xalqın taleyini həll edən qüvvələr nisbəti elə olmalıdır ki, xalq oradan həmişə utsun. Bunun da, məsələn, irəli getmiş siyasətdə toplumlar belə elər. İcra hakimiyyətinə bir siyasi partiya seçirlərsə, parlamenti mütləq onun alternativinə verilər ki, qarşılıqlı nəzarət olsun. Toplum, xalq yalnız bundan udur. Və ona görə də o fikirlərin hamısını dəstəkləyirəm ki, müxalifət namizədlərinə ilk növbədə bizim dostlarımızın təmsil olunduğu Ümid Partiyasının namizədlərinə səs verməyə çağırıram, ADP-nin namizədlərinə səs verməyə və bütün müxalifət namizədlərinə səs verməyə çağıram. Bizim dairədə, dairənin seçicilərinə isə bildirmək istəyirəm ki, əgər 9 fevralda mənə inanıb seçki məntəqələrinə gəlib mənə səs versəniz, mən parlamentdə elə bir fəaliyyət göstərəcəyəm ki, siz heç vaxt buna görə xəcalət çəkməyəcəksiniz. Bütün Azərbaycanda ən yaxşı seçici olacaqsınız, ən yaxşı deputatın seçicisi kimi fəxr eləyəcəksiniz. Mən sizi buna əmin etmək istəyirəm və sizin hamınızı seçkilərə dəvət edirəm. Təşəkkürlər Həsrət bəy, təşəkkürlər Talih bəy. Namizədlərimizə uğurlar diləyərək 24 dəqiqəlik proqramımızın daha bir buraxılışının sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın.